Həm əziz şagirdlər, gəlin birlikdə bu bitkinin hansı fəsliyə aid olduğunu təyin edək. Demək, baxırıq ki, bitkidə 4 ədəd ləçək var. Və kasa yarpaqlarına baxaq. Kasa yarpaqlarının sayı da 4-dür. Bilmirəm, siz buradan saya bilirsinizmi? Və bitkinin erkəkçiklərinə də baxsaq, yəni buradan sizin üçün erkəkçiklərini görmək biraz çətin olacaq. Ancaq mən bunun erkəkçiklərini də saymışam. Demək, erkəkçiklərin sayı 6-dır və 4 uzundur. Baxın, 4 uzun erkəkçiklər görünür. İkisi isə qısadır. Demək, erkəkçiklər 4 qısa, 4 uzun, üstəgəl 2 qısa erkəkçiyi var. Dişici isə 1 ədəddir. Bir də çiçək qrupuna da baxın, uşaqlar. Çiçək qrupu salxımdır. Görürsünüz, əsas oxdan növbəli yerləşmiş çiçək saplaqlarım çıxır. Demək, salxım çiçək qrupudur. Çiçək düsturu necə oldu? K4, L4, erkəkçik 4 üstə gəl, 2 dişicik 1. Demək, bu hansı fəslə aiddir? Xaç çiçəklər fəsləsinə aiddir. Demək, fəsləni tapdıq. Çiçək qrupu da sadə salxımdır və bilirdik ki, xaç çiçəklər fəsləsinə aid olan bitkilərin çiçək qrupu sadə salxım çiçək qrupudur. Bitkinin də adı yabanı turpdur, onu da qeyd edin və bir də xaç çiçəklər fəsləsi kəvər çiçəklər sırasına daxildir.